Mərkəzi Asiyadan Azərbaycana daşınan yüklərin 70%-i Türkmenistan limanları vasitəsilə həyata keçirilir. Bu, həm də qarşılıqlı etimadın və dostluğun nümunəsidir. Bu fikirlər Türkmenistanla Azərbaycan arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyinə həsr olunmuş konferansda səsləndirilib. ADA Universitetində baş tutan tədbirdə hər iki ölkənin müxtəlif qurumlarını təmsil edən şəxslər, Orta Asiya ölkələrinin səfirləri və tələbələr iştirak ediblər. Onu da qeyd edək ki, ölkələrimiz arasında 100-dən artıq sənəd imzalanıb və bunun da 50-dən çoxu son 5 ilə təsadüf edir. Konferansda ölkələrimizin həm də strateji tərəfdaş olduğuna diqqət çəkilib.